narazıyıq bizim ölkənin adamların. Ona görə hüquqlarımız tapdalanır. O qədər başımıza oyun gəlir, qanun baxmır. Şəxsən 6 övlad anasıyam. Nə polis baxır şikayətmə, nə məhkəmə baxır. Evim əlimdən çıxıb, pulum əlimdən çıxıb. Pul alanlar dəli kağız açır özünə. Evimi də əlimdən çıxardılar, deyirlər sürüşmə gedib. Yəni, mənim heç evimin yeri bilinmir. Bu dəqiqə yataqxanada 6 uşağımla baxıram, ancaq hüquqlarım tapdalanır. Yəni, bu ölkəni sevmirik. Bir də 3 qardaşımı öldürüblər Xırdalan şəhərində. 16-cı il oktyabrın 3-dən mən o cinayəti araşdıra bilmirəm. Yəni, bu boyda hüquqlar tapdalanmaz. Meyitlərin əlimdə dəlmə deşik, bütün təziklər təsir altında qalmış, döyülmüş, diz qapaqları çıxmış. O vəziyyətdə əlimdə sübutlar var, şəkil var. 2 dənə qardaşımı bir gündə öldürdülər, 3-cünü də qorxuzludular, yatağa düşdü, öldü. 4-cü də infarkt keçirib. Heç bir ədalət qanun bizə baxmır. Ona görə bu ölkəni nə seçkisini sevmirik, nə prezidentini sevmirik. Qanun bizə baxmır. Yalan deyirəm. Bax, hamı görür. Bu dəqiq əziyyət çəkirəm, mən stres keçirdirəm. Ürəyimdən nələr keçir, onu bir Allah bilsin, zorla ayaq üstə dururam. O cinayəti açmırlar. Mənim 2 qardaşımı bir gündə polislər öldürüb, yol qayları. Aparıb kameraya salıb, amma bu cinayətin üstü açılmır. Bu ölkə nəyə baxır, bilmirəm. Cəbrayıl rayonunun sakinidir, Əlövsət İsrafil oğlu, Musayevə Nazakət qulu qızı. Dəfələrlə prezident aparatına da şikayət vermişəm, hər yerə polisə də. Ancaq onlardan pul alır, şikayətə baxmırlar. Şəxsən bu ölkəni istəmirik. Bu dəqiqə yataqxanadayıq, Ermənistan qaşqınıyıq. Biz öz torpağımızı, dövlət verdiyi torpağımızı geri qaytara bilmirik. Ona buna satırlar. Və yersiz qalmışam yataqxanada. Xahiş edirəm, bir tədbir görürsün, sosial ala bilmirik. İndi də aparat çıxardıblar, aparat gündə bir bəhanə eləyir. Ancaq 130 manata işləyən bir qadına. Dövlət baxmır.